saat her şeyi aydınlaştırırım. Arılara karışkalara fişir veripsiz. Nece yani görmezsin? Bak biz onlardan timsal götürmeliyiz. Görürsüz bir yerde nece işleyirler. Kışa nece ağızga yığırlar. Özler de sakit. Mehriban bir aile kimi yaşayırlar. Bal niye şirindi? Ona göre ki birce zehmetin barı behresidir. Biz istiyoruz ki insanların da emeği ele mehsul versin. Bu ancak ve ancak kolektif tesarrufatta mümkündür. Tek elden ses çıkmaz. Yoldaşlar, indi hamının torpağı var. Ama tehlikte ne eylemek olar? Merhaba Bacıoğlu. O karışkı arı bir yerde işleyer. Çünkü onlar heşarattı. Niye bizi onlara tayilirsen? Ah biz insanız. Ha olduk kalkoz. Sabah ben diyeceğim. Buğda ekeceğim. Lütme ciddiyce yok, arı sefer. Kıyamdan da tüye karıştıracak ki ben kaç kaç ekirem. Bak burada başlayacağım merle. Yoldaş Sarko. Bir məni başa sal görün. Lenin rəncbər barəsində nə deyib? Ha? Cavab ver. Lenin rəncbər barəsində çox söz deyib. Sən hansını soruşursan? Bir mənədi görüm. O kişi deyib ki, ha, torpaq kəndçinindir. Bəli deyib. Niyə onun dediklərini əməl etmişsiniz? Ha? Sen otur yerine! Kerli İsmail bu torpağı Kerbağa'dan getirir! Kes de sus! Kerbağa'dan kamsa mı? Eşin ne erze erze danışırsan, ek defnet sen ona! Sus şimdi! Ayar ona torpak lazım değil, koy kaytarsın hükümete! Torpağı bu kişiye verip ha! Özünü ne de? İster ekar, ister ilan verene! Ha! Acaba! Acaba! Sakin olun, bir aydınlaştıraq. Yağıb kişi, qol çomaqlar çalanı oynayır. Ona görə ki, qocalıb, torpağa ekə bilmir. Bax, birinizin atı var, kötanı yoxdur. O birinizin öküzü var, xışı yoxdur. Bir digərinin hər şeyi var, toxumu yoxdur. Bəzilərdəki torpağın öhdəsindən gələ bilmir ona görə ki, təşdir, köməyə yoxdur. Qolşumaqlar da elə bundan istifadə eləyib, öz ciblərini doldururlar. Belə getsə, biz heç bir zaman kasıbçılığın daşını ata bilməyəcəyik. Yoldaşlar, birləşsəz, işiniz asanlaşacaq. Gələcəkdə məhsulunuz bollaşacaq. Yüz aranınız yaxşılaşacaq. Bax bu barmaqlar, ayrı-ayrıqda heç nədir. Birləşəndə yumruqdur. Özü də qüvvətli yumruq. Kolxoz bax budur yoldaşlar. Hə, yaxşı, yaxşı. Ay cəmaat, ay cəmaat, sakit olun. Yoldaşlar, kim kolxoz tərəfdarıdırsa, keçsin bu yəni. Kolxozun böyüğü, baş biləni kim olacaq? Sədrə cəmaat özü seçməlidir. Biz Salihi təklif eləyirik. Ay kişi, gördünüz? Qal mükəmməldir. Gör nə deyir, qocalıb. Torpağı əkə birini birə baxır. Qoyun görək. Əvvəl kəz toppasın qara gözlərinə. Bu kolxozdan bir şey çıkmayacak. Ne oldu Kerbelay? Yazıldın? Senin sədrin benim muzdurum idi. Mal qaram otarardı. Elə senin özün. Dəyirmanda dənimi üyüdərdin. Ne tecadından çıktı? Kerbelay. Vaxt vardı senin kılıncının qəbzəsi də kəsildi. Keçdi o dövran.
Qatan mənim qapımın nökəri idi. Süfrəmin artığı ilə böyümüsən. Nə xoruzlanırsan, nə tez qudurdun belə. Mən qalxozsuz da keçirərəm. Şeytan oxşayırsan, Qamlo. Oxşaram da, hə? Sən ki belə lən tərpənirsən. Bu gün sabah qəbrimizin üstündə yasın oxuyacaqlar. Məşəd Kəmli göndərdilər o dünyaya. Kimi? Məşəd Kəmli? Bəli, Məşəd Kəmli. Niyə durmusan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayıləsən. Onun günahı nə idi? Heç nə. Biraz malqarası, yarım ilxatı vardı. Adını qoydular Qulaq. Nə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya. Dünən köhnə təpədə qırmızı ulduzlar güllələdilər. Gəldim səni xəbərdar edeyim. İndi növbə sənindir, Kərbəlayı. Mənə əl qaldıran hələ anadan olmayıb. O getdiyim Kərbəla haqqı, onların kökünü kəsərəm. Hələ səbr elə görək. O qalxoz malxoz oyununun axırı necə qutaracaq? Buna bax, cəmaat acından ölür. Bu it toxluğundan qudurub adama gəlir. Yaxşı, yaxşı, sən şimdi ol. Bəh, bəh, gör nə əcəb bəhməzdir. Əcəb dadlıdır. Bura bəhməz yeməyə gəlmişsən? Haqlı axlar, bu saat bir tükə qaraşırək, baldan irəm. Başın üçün, Salih, heç bəhməz də pis deyil. Çörəyə yavanlıqdır da. Bu gecə güdələr mənim həyətmə soxulub ağalıq eləyirlər. Burunlarını hər yerə soxurlar, məni adam yerinə qoymurlar. Bunların hamısının günahı səndədir, iman, səndə. Özün həmişə deyərdin ki, göydə Allah, yerdə hökumət. Şəhərdə cəmaat acdır. Hökumət də deyir ki, kimin artıq taxılı var, təhvil versin. Ay, hay! Mənim atam babam şəhərdəkilərə borçludur. Açan onlar mənə çörək veriblər, ha? Həyətdə bir şey yoxdur. Ola bilməz. Yaxşı axtarın. Hədə, hey! Sən burdan ağalıq eləyirsən. Yoxsa bunları sənin tək göz anan yanınan toxuyub. Bəlkə sizin evinizdən dartıb gətirmişəm. Kərbəlayı, biz də sənin evindən hələ işini aparmamışıq. Nax yerə səsküy salma. Bizə taxıl lazımdır. Yoxdur məndə taxıl. Nax özünüzə əziyyət verirsiniz, bala. Dərdimizi çəkmək sənə qalmayıb. Əbrə bax, götür. İmana xəbər ver. İman!
Tapıldı. Kerbalayı. Bu sabotajdı. Sabotaj ne de? Odur ki, Şura hükümetinin bünövrəsini qazıyırsan. Şəhərdə cəmaat acdı, sənsə taxılı burada gizlədirsən. Əclaflar, gör taxılı harada gizlədiblər. Gəl daşıyın. Salih! Hə? Neçə istədi? 32. Tez ol, nə? Biz quldur deyilik, Kərbəlayı. Al, bu da taxılın pulları. Puluna bax. Veli, ay veli! Eşidirəm, Kərbəlayı! Devən qaytarıb yıxsınlar zirzəmiyə! Baş üstə! İndi o dünyada inkir minkirdən taxıl alırıyım mən. Hərəsul, yanlış alırım. Sabahın xeyir, Kərbəlayı! Taxıl aparmağa gəlmişik. Keçin. Ey, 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 bura bax, bura bax! Hara aparırsan? Demədin, apar, yığız izləmiyə. Gözün görmür, hökmət malıdır. Yığ arabaya. Tərpən! Aparım da. Bəri ver, görürüm. Deyəsən, bu gecə pis yatmısan, Kərbəlayı. Mənə ələ salırsa? Allah eləməsin, bu nə fikirdir, Kərbəlayı? Gecə güllə attılar, görürəm bir xəbərsən, ona görə soruşuram. Kətdə düşmənlər baş qaldırıb, Kərbəlayı. Amma arxayın ol, hamısını tutacaq. Onları Məşəd Cəmilin gününə salmasa, ağılları başlarına gəlməz.
dışarı, möhürüşten beli gizlet, kaç! Ne oldu bay bana? Ay! Senin şura hükümetin. Gedalara de ki, Kərbəlayı Şura hükümətini tanımır. Körpünü kaldırın! Yoldaş Dalıbov, 8 nəfər də oxşar kəndindən göndəriblər. Aha, laf yaxşı, gözləyin. Yaxşı, baş üstə. Xəlil, bu iki nəfər. Hoş gördük, salam deyəlik. Haradansınız? Qızıl Bayraq kolxozundan. Tüfəng ata bilirsən, hə? Kişi deyilik bən. Hə, tut görüm. Xəlil bizim mahalda at belində oturan tüfəng atmağı da bacarır. Adını da görün. Əkbər Kərimoğlu. Gəl bəri. O kişi gözündən vurur, he? Adını de. Eyvaz Əloğlu, elə mən də o qalxozdanım. Ha, oradan bir aynalı ver görüm. Salam. Salam yoldaş Şabanzadə. Sərhədçilərdən əlavə 14-5 atdan aldım. Patronumuz çoxdur. 6 atımız çatmırdı, onun 4-ünü Xəlil qalxozdan verdi. İkisini də cəmaatdan aldıq. Adamlara söhbət apardım, vəziyyətdən xəbərdar qılar. Salam. Salam. Ən qoçaq, cəsarətli adamları seçmişik. Siyahı da 95-ə qədər adamımız var. Hər şey öz yerindədir. Dəstə hazırdır, əmr gözləyirlər. Əksəriyyəti kommunistdir. Qərar almışıq ki, səhər alaqaranlıqdan çıxar. İşlər dəyişib yoldaş Talıbov. Məktub almışıq. Vəziyyət çətinləşib. Mərkəz silahlı dəstə göndərməyin əleyhinədir. Məsləhət görürlər ki, danışıq aparmaq üçün qarabağlara adam göndərək. Kərbəlayının yanına? Bəli. Axı, niyə? Düşmənə o yerdə rəhm eləyərlər ki, yolumuz üstündə əngəl olmasın. Əgər biz bugün Kərbəla İsmailə öz gücümüzü göstərməsək, ona yüzləşdə getsək, sabah başqa kəndlərə də qolçumalar baş qaldıracaq. Deyəcəklər, Kərbəlayı vurdu, qalxozu dağıtdı, ona neylədilər ki, bizə neyləsinlər? Bir də... Düzüm, mən başa düşmürəm, mərkəz niyə belə qərar çıxarır? Bu qərar deyil. Təklifdir. Kərbəlayı qılıncını göydə oynadır. O yaxını adam buraxar.
Belki zeyn vurak. Vəziyyət onları aydınlaşdıraq. Vəziyyət aydındır. Mərkəz istəmir ki, qan tökülsün. Kim gedər ora? Bir də Kərbəla indi kime qulaq asar? İşin çətinliyi deyil ondadır. Oraya adam göndərməliyik ki, Kərbəlayı ona inansın. Onu başa düşsün. Yaxşı, bəs o cəmaatı nə eləyək? Qoy gözləsinlər. Soyuqdur. İş başımızı qarışdırıb, şaxta yaddan çıxıb yolda şikayətib. Bu həftə 18 vagon inşaat materialı almışıq. Deyəsən, zavodu vaxtından qabaq tikib qutaracaq. Deyirəm, bir stəkan çay pis olmaz, hə? Neynək? Deyirlər, bəs soyuqlar çıxacaq. Eşitmişəm. İşimizə yaman əngəl törədəcək. Vəziyyətdən xəbərim var. Aa, Xəlil gəlmişdi. Komunistlərimizi siyahıya aldı. Al bax. Mərkəzdən göndəriblər. Adamları qanqadadan qurtarmaq lazımdır. İşin öhdəsindən ancaq sən gələ bilərsən, Abbasqulu bəy. Tutaq ki, Kərbəlayı mən eşitdi. Bəs onun öz taliyi necə olacaq? Hələlik bu barədə elə bir göstəriş yoxdur. Ona sonra baxarıq. Mənə qatı söz lazımdır. Söhbətin nəticəsi bundan çox asılıdır. Mən yalan danışa bilmərəm. Toxunma arıq ona. Nə vaxt gedmək lazımdır? Sabah. Bu işi uzatmaq olmaz. Sənin də Xəlil gedir, onu özünlə yaxşı tanıyırsan. Bir də Talibov. Bolşevikdir, fəal. Sınaqdan çıxmış adamdır. Necə məsləhət bilirsən? Etirazım yoxdur. Çalış hər şeydən əvvəl Kərbəlayı öz vəziyyətini aydınlaşdır. Qoy bilsin ki, çıxış yolu yoxdur. Səni də acizlikdən göndərməyiblər, əksinə tapşırıq verirəm gedəndə milis idarəsindən silah götürərsiniz. Biz silahsız gedəcəyik. Şey yok. Helalik. Helalik. Sağ ol. Kişi, bak bu ordeni sana itibar edeyim ha. Ben gelene can itirmeyesen.
Yaxşı. Ay sənə qurban sərçələr, bu balam nə vaxt dirçələr sənə. Həcər, mən gedirəm. Hara gedirsən, Xəlil? Qarabağlara. Ay sənə qurban inəylər, bu balam nə vaxt inəylər sənə qurban inəylər. Qarabağlara? Hə? Elə bir şey yoxdur, nigaran qalma. Ora niyə gedirsən, Xəlil? Kərbəla İsmail ilə danışığa gedirik. Axşama gəlməsəm, səhər ehtiyam. Salam, Afqa. Biz burada hər tərəfdən nişan alınmışıq. Bəlkə ağ yaylı qaldıraq bizi bıraxsınlar. Onlar nə bilir ağ bayraq nədir? Elə bilərlər təslim olmağa gəlmişik. Aşırım, dayan, hə, atlar elifdir. Hey, düşün atlar! Ay uşaq, kimsən? Biz Kərbəlayının qonaqlarıyıq, onun yanına gedirik. Nə qonağa? Belə vaxtda qonaq gələrlər. Dayan, hə! Rəsul, hə, deyəsən bu Abbasqulu bəydir. Abbasqulu bəy? Kərbəlayı qonaqpərəst adamdır, ancaq indi qonaq qabul eləmir. Ədə, qonağa xoş gəlmsən deyərlər. Qonaq Allahındır, Allaha da qurban olun, qonağına da. Ancaq bir vaxt gəlmişsiniz, bəy. Kərbəlayı deyin ki, Abbasqulu bəy Şadrinsk onun yanına gəlir. Qədəmlə qurban bəy. Ədə gördün? Neçə nəfərsiniz, bəy? Üç nəfərik. Hayır, kimsən? Sifətini də görə bilmirəm. Səməndərəm, bəy! Sənin yadında qalmaz, Kərbəlayın evində sənə çox qulluq eləmişəm. İndi ki, məni tanıyırsan, onda Kərbəlaya xəbər ver. Qaç Qarabağlara, kişi gəlib canımızı qurtarmağa. Bu saat, bəy! Hə. Qonağın gəlib, Kərbəlay. Qonaq? Bəli. Nə qonaq? Abbasqulu bəy. Abbasqulu bəy? Hə. Dəstə gətirib? Yox. Üç nəfərdilər. Haradadılar? Qaraqayada. Keşik çəkdiyimiz mağaranın yanında. Düş qabağına görüm. Adətən, sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gör yeri axıdar. İndi tərsin olub. Kötüyü qabağa veriblər. Görəsən, onları bu işə vadar eləyən nədir? Bəlkə
Demek istiyorlar ki hala Güngülümüz Abbasqulu Bey'di. Sonrası lap ağır gelecek. Belki mene hürmet edirler. Onu bu işe koşan kimse çok tedbirli adamdı. Bilir ki Abbasqulu Bey'le hakkı salamım var. Ben ona tohumlarım. O küçüğün kulağını kestim. Küçüğü nedir? Hansı küçüğü? Rasulun, Kerbelayı, bile lazımdı. Başkalarına ders olar. Gamlu, ahir sen bu adamları bizden döndüreceksen. Sana dememişem ki böyle işi menden izinsiz eyleme. Kerbelayı, valla sen onları tanımırsan. Balaca boş bıraksan başımıza çıkarlar. Biz ona ojeri iş tapşırmışız. Demişin yolu koruy, atıp çıkıp gelip. Yakşı Berkçe Semender'i öldürüp askerleri içeri bırakırlar. Söz güleştirme. Yakşı, Abbasqulu Bey gelir. Ne tedbir görek? Kerbelay, icazı ver içinde başını hekim. Hükümet adamı görende ellerim şişir Kerbelay'ı. Kes! Hiç bilirsen ne danışırsan? Başına at tadıp nedir? Abbasqulu Bey, senin için nağırçı iman değil. Abbasqulu Bey'e çok da inanma Kerbelay. Hükümet adamı deyip, Bolşevikti, komünistlerin sağalıydı. Öyle bilirsen bize yüreği yanır, onun için durup buraya gelip. Hay hay, hayır. İndi o, gördüğün Abbasqulu Bey değil. Bak, bu Kur'an'a and olsun Kerbelay. Bizim sırrımızı öğrenmek için gelip. Ondan ne düşün gözlemiyorlar? Kim olur olsun, dost ya düşman, biz gerek öz layakatımızı itirmeyek. Ya Allah! Salam Melek! Salam Melek! Salam Melek! Salam Melek! Her meşe pis günde bu kişi bize kömek oldu. Salam anneciğim. Abbasqulu Bey. Salam aleyküm. Hoş gelmişsiniz. Salam aleyküm. Salam aleyküm. He, ben demedim hükümet bizi darda koymaz. Erzan hükümetçi. Salam aleyküm. Hoş geldiniz. Hoş geldin. Salam aleyküm. Hoş geldin. Atlar tutun. Hoş gelmişsiniz bey. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Buyurun bey. Salam aleyküm. Aleyküm salam. Bey, hoş gelmişsiniz. Sefa getirmişsiniz. Hem içe siz gelesiniz. Hoş geldin. Çok sağ olun. Buyurun. Buyurun. Geç. Böyle. Rasul. Bəli. Buyurun bey. Gel uşaqlara dene, həyətdə səs-küy salmasınlar. Necə ki danışmışdıq elə, yaxşı? Tez. Arxayın.
Yaxşı. Bəs Vəli harada qaldı? Bu saat gəlir bəy. Buyurun bəy. Vəli. Biz bura Kərbəlayını görməyə gəlmişik. Kərbəlayı sizin gəlişinizdən çox sevinərdi bəy. Elə biraz bundan qabaq yuxarı kətlərə getdi. Çörək yeyin bəy. Ha, atalar yaxşı deyir, kebab qanlı, igid canlı. Buyurun. Yeyin bəy, düşmən də olsa çörəyimiz halaldır, bərəkət Allahındır. Bismillahirrahmanirrahim. Sözün düzünü desək, biz heç vaxt sizinlə düşmənçilik eləməmişik. Özünüz başlayıbsınız. Əgər düşmən olsaydı, biz atımızı bu ayətə sürməzdik. Mən həmişə Kərbəlayının qapısını xoş niyyətlə açmışam. Bu tayfa düşmənçilik deyil, bəy. 5-10 adamla ədavətimiz olsaydı, haqq hesabını tez çəkərdik. Bizə belə hərdəm xiyal hükümət lazım deyil. Ya torpağı verir kətliyə, ya alıb qatır bir yerə nə var ki, qalxoz. Bir dəfəlik deyin ki, torpağımızı ərimizdən alırsınız da. Sizin qalxoz haqqında olan təsəvvürünüz düz deyil. Hökumətimiz təklif eləyir ki, torpaqları birləşdirək. Hamı birlikdə işləsin. Qazanc da zəhmətdən asılı olaraq bölünsün. Daha bunun harası pisdir? Söz güləşdirirsən, ha, bacı oğlu. Keçəl Həsən, ya Həsən Keçəl, nə təfotu var? Təfotundadır ki, birlikdə işləyib təsərrüfatı böyütsək, bolluq olar. Padişahın taxtını çevirib, ağ günə çıxdıq. Qalxoz quranda, əlimiz bala batacaq. Uzağa nə üçün gelirsiniz? Elə götürək bizim kəndi. Qalxoz olandan sonra, əvvəlkindən iki dəfə artıq məhsul götürmüşük. Özə bax, Xalil Sarıboğda. Bax beləsindən. Xəlil, deyirlər, arvadları qalxoz eləyib yığmışsız bir dama. Ərləri deyən qalıb bir qırağda, qalxoz sədrinin hökmünü yerinə yetirirlər, ha? Belə çıxır ki, hamı namusunu arını itirib, qeyrətli kişi bircə sizsiz, ha? Hisslənmə bəy, doğru söz acı olar. Bizim namusumuz da, qeyrətimiz də hamıya bəllidir. Qarabağlar cəmaatin damı tanıyır. Biz kolxoz olmaq istəmirik. Kişi kimi yaşamışıq, kişi kimi də öləcəyik. Bəli, biz getməli ideyatlar gətirsinlər. Baş üstə. Birdən gecəyə düşərsiz. Götürün bəy, yolda lazım olar. Biz dost qapısına gəlmişik, bəli. Düşmən bilsəydik, ayrıca gələrdik. Al. Yaxşı yol. Mən sənin bu işinə lap mat qalmışam. Biz burada silah qaldırırıq. Yolu bağlayırıq. Hökumətə meydan oxuyuruq. Sən onun elçilərinin qabağından qaçırsan, Kərbəlayı. Cəmaat elə bilər, biz ondan qorxuruq. Qəmlo, sən hər şeyi öz arzunla ölçmə. Mən Abbasqulu bəyin qabağından qorxub qaçmıram. Bizim aramızda iki dostluq olub. Üz-üzə gəlsək, ya mən gərək onun sözünü yerə salmayam, ya da kəsdiyimiz duz çörəyi ayaqlayam. Haqqı salamımızın da üstündən qələm çəkəm. Bu da mənim üçün çətindir. Hə, Abbasqulu bəy, ağıllı adamdır. İşi başa düşüb, özü Qarabağlardan geri qayıdacaq. Kərbəlayı, heç ağlım kəsmir ki,
Abbasqulu bəy, əli boş qayda. Salam mələkim. Salam mələkim. Aha! Möhkəm dayanıbsınız. Kərbəlayı, diyanma nədir? Yiyib içib yatırıq, tüfənglərimizin lüləsi pasatıq. Ağa, Əbülfəz Labbasın qara gözlərinə and olsun. O şura hükümeti bizdən qorxur. Qorxur da sözdür. Lap üyüdür. Kərbəlayı, lap məhəttələm. Necə olub ki, 300 il paçalıq iləyən Nikolayı bu qorxaq hökumət yıxdı? Valla, Nikolay evini öz əli ilə yıxdı. Çünki hələ heç kim Kərbəlaya tüfək türməmişdi Nikolaydan başqa. Hə, bax, bu gözlərimlə görmüşəm. Kəndləri, şəhərləri xaraba qoyan top gülləsi müqəddəs dərgahdan ancaq 3 qızıl kərpiş salıb. Allahümme sallallahu aleyhi ve sellem. İndi də həmin kərpişləri gündüzlər qoyurlar yerinə, gecə gəlib görürlər ki, düşüb yerə. Çünki ona kafir gülləsi dəyibdi. Ona görə mübarək ziyarətgaha hörülmür. Qurban olun belə həkumətə ki, Kərbəlayın heyfini Nikolay Köpəyoğlu da yaman ala bildi. Hədə, hey! Yaxın gə görüm. Sən bilirsən ki, çəmən kənddə bullanı doğrayıb quyuya töküblər? Bilirəm. Səni də tikə-tikə doğratdırıram. Dilini fərağat saxla, küçük. Qanmadığın sözü danışma. Nikolayı müsülmanların Allahı yerlə yeksan eləyib. Allahümme. İtin o qorqudu bu rəyəti. Başdır. Ana, ağzını danışığın bilsənə. Mən nə dedim? Aç qapını. Açım da. Ayman. Gəl görək. Yeri görürüm. İman. Sən sən? Mənəm. Bəlkə bir sözüm var. Hə? Hə? Utanma, de. Məni sən çağırmısan. Bəli. Sən çox danışıbsan. İndi söz mənimdir. Bu 10 ildə sən çox günahlar edibsən, iman. Onu heç nə ilə yuva bilməzsən. Amma mən səni öldürmürəm. Bıraxıram. Ged evinə. Ancaq sabah möhrü də, iştampili də gətir hamının yanında təhvil ver mənə. Kərbəlayı, şura hökuməti bir möhür, bir iştamp deyil. Onun paytaxtı var. Qoşunu, cəbhəxanası, topu, topxanası var. Hani senin paytaxtın? Hani top-topxanan? Tələsmə, görəcəksən. Bir kəs sənə o günü görmək qismət olmayacaq. Elə sizin də ömrünüzə çox olmayıb. İman, lap arxayın ol. Ürəyini də buz kimi saxla. Burada sənin qurduğun şura hökumətinin kökünü mən kəsəcəyəm. O qırmızı bayraq asmışdın, ha? Orada öz bayrağımı asacağım. Onu buradan rədd edin, gözüm görməsin. Ana yeri de. Necəsən, qamsab ol. Ağlım başıma gəldi. Niyə dinmirsən?
Sen hala uşaqsan bala. Alladıp yolundan çıxarıblar seni. Eyvi yoktu. Ağıllanarsan. He Reşit, çengini ver ona. Götür, keş bizim tarafa. Ben satkın değilim Kərbəlayı. Boy, satkın niye olursan? Evvel səhv eləmsən, indi başa düşürsən ki, yaxşı iş görmürsən. Ben de seni öldürmürəm, bağışlayıram. Bacarmaram. Abar bu küçüğü turla ambara. Bunların azıyla çok oynayırsan ha Kərbəlayı. Bunların beynini öyle doldurublar ki, gülleləməsən əmələ gəlməz. Onsuz da biz hökmətə düşmərik. Bax bu qulana anışıram Kərbəlayı. Bizi tutsalar, tikəmizi qulağımız boyda eləyəcəklər. Yaş biz niyə durmuşuq? Sabah mən kətdən çıxan kimi, ikisini də. Səməd! Ay Səməd! Deyəsən heç kəs yoxdur. Səməd! qonaq qəbul eləmirsən? Səməd, bu necə qonaq qəbul eləməkdir? Keçin içəri Xəlil, gəlirəm. Deyəsən bizim gəlişimiz ev yiyəsinin reynən olmadı. İsmail ilə danışığa gedirək. Vallah qurdur əyibsiz. Kişilərin yanında məni biyabır elədin. Keç içəri. Siz Allah məndən incimiyin. Qonşu qəmli onun adamıdır, hər addımızı izləyir. Sizin gəlməyiniz çox xoşdur mənə. Sağ olun, çox sağ olun ki, belə vaxtda atınızı mənim qapıma sürübsiz. Vaxt pisdir, bəy, qurbanın olun. Bu saat samavara ot salım. Ay kişi, narahat olmam. Bəri gəl. De görə kətdə nə var, nə yox? Kətdə işlər xarabdır, qurbanın olun bəy. Hər gün kişiləri bir yerə yığıb deyirlər gərək hökumətin əleyinə qalxasız. İman aradadır. İmanı ilə bəylərin toyunda tutublar. Sonra da qolçudan Bəhrəmi, Əziz Kətli Həsəni, ondan sonra Təməzdən xəbəri də qatdılar olaraq. Kərbəlayı nə vaxt görmüsən? Kərbəlayı bura gəlməyib ki. Kərbəlayı odraya oturub Qarabağlarda. Küllü ixtiyarı da verib qəmli onun əlinə. Bu zalim oğlu da cəlladın baş kəsənin biridir, ay bəy. Allah haqqı fır fır fırradır. Hər tərəfə də öz adamların qoyub. Çox, çox qanlar töküb bu qəmli onu. Bizim Mürsəlin töyləsindən köhnəcə bir aynalı tapıblar. Şilvərə sancıbmış. Bunun üstündə yazdığı günün gün orta çağı güllələdiyi bir çətən külfəti qaldı başsız. Dedi, mən bilirəm, bunu nə üçün gizləmisən? Gözləyirsən ki, şura hükuməti gəlsin, onu mənə çevirəsən?
Heç kəs də silah qoymayıblar. Xudayar adamları Kərbəlayın üstünə qaldırdı, meydini quydan tapmışdılar. İndi də qardaşını axtarırlar. Allaha and olsun, bəy, yolu kəsiblər, bir adam o tərəfə keçə bilmir. Nə deyəsən, nə danışasan, ay bəy? Yox, Abbasqulu bəy. Burada vəziyyət biz gözlədiyimizdən də pismiş. Onların heç danışmana dəyməz. Geriyə qayıdıb silahlı dəstəklə gəlmək lazımdır. Ancaq bu yolla burada qayda qanun yaratmaq olar. Kərbəlayını görməmiş, mən geri qayıtmayacağım. Sen kanlı ol. Öz bir tülkülüye vurma. İmanın arvadını deyir ha. İmanın arvadı benim evimde değil. Hadi ola sarışanın evinde görürler yaramaz. Seni, sana düzgün göndermiyor ki. Orada arvalı uşak yatır. Ben bilmezsin sana, kin atına mindirme beni şekil. Arvatlara görsədirsən. Səni kişi bilirdim. Kişilər neyfini arvatdan çıxmazlar. Bu bir qeyrətliydi. Bir inamsızdı. Qədəmlərinə qurban olum, ay bəy. Sən burada olmasaydın, neyin yerdim mən? Sən mən? İmanın arvadı sənin evindədir. Buradadır, Xəlil, burada. Onda Qəmlon mütləq qayıdacaq bura. İmanın arvadını burada saxlamaq olmaz. Səməd üçün də bu təhlükəlidir. Səməd. Harada gizlədə bilərsə onu? Nə bilim, valla, belə ehtibar eləyə bilmirəm, eləy dərdin hanım. İşə düşmədik. Bəlkə özümüzlə götürək. Əziz kənddə mənim bir qohumum var, aparaq onlara. Yox, bu təhlükəlidir, biz onsuz dətindən artıq riska gedirik. Kimdir sənin qohumun? Şirəli, qaynım. Ehtibarlı adamdır, ona inanmaq olar. İndi tərpənsək, səhər açılana dək orada olarıq. Kəsmə yetsək, 2 saatlığı yoldur. Səməd, ona deyilən hazırlaşsın. Bu saat qadan alın. Siz də atları yerləyin.
salam Şirəli. Xəlil, sən burada nə gəzirsən? Bu tərəfə necə keçmisən? Abbasqulu bəylə gəlmişəm. Abbasqulu bəylə? Bəs özü hardadır? Qəbristanlığın yanında məni gözləyir. O kimdir? İmanın arvadıdır. Gərək onu yaxşı bir yerdə gizlədəsən, heç kəs yerini bilməsin. Yaxşı. Kənd sovetinin möhürü ilə İmanın partiya bileti ondadır. Al, etibarlı bir yerdə gizlət. Başa düşdün? Yaxşı, yaxşı, arxayın ol. Hə, uşaqlar necədirlər? Salamatdır, Xəlil, sağ ol. Sağ ol. Abbasqulu bəy, bu nədir, pirdir? Yox, Kərbəlayın oğlu Yadullanın qəbirdir. Yazıq Nakam öldü. Heç bir şeyin içində getdi. Kərbəlayı yerə baxan adam idi. Amma hər dəfə başını yuxarı qaldıranda ağır bir cinayət baş verərdi. Gəh bir evdə, gəh başqasında göz yaşları axardı. Oğlu da bu vəhşi düşmənçiliyin qurbanı oldu. Uşaq kolanıdan evə qayıdanda qonşu kəndin adamları doğramışdılar. Meydini vermirdilər. Kərbəlayın ağır, müsibətli günlərində işə qarışdım. Uzun mübahisədən, minnətdən sonra oğlanın meydini alıb verdim atasına. Əllərini üstünə aldırın! Abbasqulu bəy, sən kimsən? Xudayarın qardaşıyam bəy. Burada nə gəzirsən? Qəmlodan gizlənirəm, məni axtarırlar. Fikirləşmirsən ki, birdən Kərbəlayı bura gələr? Kərbəlayı başını itirib bəy, oğlu da yadından çıxıb. Bilmirsən indi hardadır? Kolanlı da karvansaradadır. Getməyin ora bəy. Gözün aydın olsun. Odur, gəliblər. Turaşkin başımızı dürtmüşük kola. Elə bilirik ki, izləmişik. Abbasqulu bəy bizdə sirr qoymadı Kərbəlayı. Qarabağlarda bənd olmayıblar. Görürsən, arası oxulublar, lap burnumuzun ucuna. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Mən haqqı salamı taptalaya bilmərəm, Qamlo. Bəs o necə? Taptalamır? Bəs niyə gəlir? Xeyir gətirir? Ay, gətirdi ya Kərbəlayı. Qaydanda döşünə bir ordendə asacaqlar, onun gücünə gəlir. Şünə də öldürəcəyəm. Dar qursaq olma. Qoy görək niyə gəliblər, nə deyirlər? Çıx gör, nə istəyirlər? Bəlkə ayaqlarının altına bir xalça da salaq, Kərbəlayı. Nə? Kimi istəyirsiniz? Evin kişisini soruşanlar. Qış vaxtı bu nə yaylığa çıxmaqdır, Kərbəlayı? Tapada bilmirik. Canımıza elə bir ot salıblar ki, aramda da oturaq. Gərək sən bu işə qol qoymayaydın, Abbasqulu bəy. Bir-birimizə hörmətimiz var, duz çörək kəsmişik. Onu ayaqlamaq çox ağırdır. Mənim davam
Senden değil, taze hükümetlendi. Üstünüze silahlı deste göndermek istediler Kerbalay'ım. Sonra karara geldiler ki dinç yolla halledesinler. Aa, demeli bana hürmet edipler. Ne kadar ki yerimde sakit oturmuştum, hiç kes beni saymırdı. İtin kurdun ayağına verirdiler, başımdan basırdılar. Öyle ki gördüler, yok ölmemişim. Dünyanın gidiş gelişini başa düşürüm. Onda beni hürmete mindirdiler. Bana böyle hürmet lazım değil. Koyulap koşun göndersinler. Bir yakşı yakşı fikirleş. Gör bunun aklı neyle kurtarabilir. Hükümetle hükümetli gelemeyeceksin ki. Ben böyle hükümet tanımıram. Kerbalay'ım. Yaşına göre çok şey görmüşsen. Neçə ülkelerin torpağını ayağlamışsan. Zamana bize çok şey öğretip. Odur ki gerek her şeyi safçılık eleyik. Yaxşını pisten ayıraq. Şura hükümetiyle benimki tutmaz bey. Ne eləyib sənə şura hükümeti? Hele soruşursan da. Ben gördüğümü Allah heç kese göstermesin. Oğlum Yadullah'ın müsibeti hiç belli olmamıştı. Canımı dişime tutup bir təhər dözürdüm. Dinç koymadılar. Torpağımın yarısını aldılar, dinmedim. Şura seveti geldi, kombet getdi, dinmedim. Evimi tarman elediler, danışmadım. Takılımı apardılar, dinmedim. Eşe hansını deyim. İndi de bu kalhoz oyununu atıblar ortaya. Deyirler ki, ineklerini ver, öküzlerini ver. Atını da ver, arabanı da ver. Sonra da gelip diyecekler ki, papağını da ver, namusunu da. Hele bir soruşursan ki, şura hükümeti bana neydi? Kerbalay'ım, bu hükümet hiç kesi bir gayret elemeyip. Eksine başı papaklara arkalanıp yeni hayat bulur. Çekmişsen özünü kenara kaynayıp karıştırsan. Gör bir kime arkalanırsın. Siz de bak taptınız. Ne pullar be ya. Ama ne nişangaha gelirler. Atların ayağını veresen güllüye. Kalharlar şaha. Çırpalar bunları yere. Sonra da başlarının üstünden. Gülleni çakasan dalmadan bu eclafları dınağlarıyla didip dağdalar. Köpür şahları. Bunların görüşü ne uzun çekti? Biz bizi niye çağırmıyorlar? Lazım olsa çağırırlar. Narahat olma. Darvazanı niye bağladılar? Biz bu cemaat hanım. Ben gelirim buna. Hiç ağlına getirme. Sağdan üçüncü pencereye bak. Böyle yerde soyukkanlı olmak lazımdır. Eşlaflar. Kerbalay'ım. Sözümün canı budur ki. Silahı koyun yeri. Cemaati bırakın, koy yırışsınlar evlerine, eşiklerine. Bedbaxlık baş vermesin. Sana da zemanet veririm. Hükümet sana tokunmayacak. Mene ki inanırsan. Abbasqulu bey. Beni sahip gelmişsen, çok sağ ol. Aziz qonağımsan. Kapım. Her vaxt senin yüzüne açıqdır. Boynumda hakkım var. Ama bey, gel sen bu işe baş koşma. Beni bura çekip getiren öz vicdanımdır Kerbalay'ım. İstemirəm nə haqq qan tökülsün. Bey, kestiğimiz o düz çörek hakkı. Mənə deyən təpik sənə deysəydi, indiyənə qədər 10 dəfə silah götürərdin.
adamın varına da toxunarlar, torpağını da götürərlər. Nə olar? Elə bilərəm, əl çirkidir. Bəs hörmətənə sözün, kişiliyə, qeyrətənə sözün. Aşın axırımı otaran bir adam gəlib mənlə bərabər olsun. Bərabərçilikdir, Kərbəlayı. Hamımız insanıq. Mən belə insanlığı qəbul edə bilmərəm. Beş parmağın beşi də bir ola bilməz. Mən heç o imanın daxmasını tanımıram. Sən istəyirsən ki, mən onun astığı bayrağın altından keçim. Yox, bəy. Qaradan artıq boyaq olmaz. Mən bura o niyyətlə gəlmişdim ki, bu iş qansız qutarsın. Çox eyv. Bir iş görə bilmədim. Amma Kərbəlayı, papağını qoy qarşına yaxşı-yaxşı fikirləş. Bu işi necə qurtaracağı sənə bəllidir. Topxanan yox, cəbbəxanan yox. Namusumuz, qeyrətimiz var, bəy. Dözərik. Çox namus, namus deyirsən. Amma heç fikirləşmirsən. Fikirləşmirsən ki, üç kəndin adamlarını zorla ölüm qorxusuyla silahlandırıb qırğına vermək. Uşaqlarını yetim, arvadlarını dul qoymaq. Bəs bunları kimin namusuna yazaq? Məgər onların namusu bizim namusumuz deyilmi? Onu bil ki, nə qədər cəmaatı qorxu altında saxlasan, onlar şuur hökumətinə güllə atmayacaqlar. Mən gedirəm. Çalışaram ki, hələ üstünüzə silahlı dəstə göndərməsinlər. Fikirləş. Üç günə kimi təzədən yanına qayıdacam. Getdik. Abasqulu bəy! Özünə əziyyət verib, geri qayıtma. Sən fikirləşdiyin qədər də biz aciz deyilik. Biz öz borcumuzu yerinə yetirdik. Yetirə bilmədik, Xəlil. Kərbəlayı bilir ki, itirmədiyi bir şey qalmayıb. Axır nəfəsində istəyir cəmaatı versin qırxına. Bu zavallı kəndlərə yazığım gəlir.
Davsaşmayı yadından çıkıp... Ya, bilirim gidip üstümüze deste getireceksen. Ona göre seninle hesaplaşmaya gelmişim. Bizi silahsız görüp böyle cesaretlenmişsen... ...yoksa böyle vaziyette özünü kahraman hesap edirsen. Bursa seni o dünyaya gönderirem. Orada kahramanlıktan dam vurarsan. Buna göre hükümete cevap vermeli olarsa. Ne hükümet? Hansı hükümet? Kalkozda kurduğunu hükümeti değilsen... ...başlıkların boş boş karşılığında hükümet kurma olmaz. Elimde ihtiyar olsaydı... ...senin dilini boğazından çıkartardım. Abbasqulu bəy, uşağın adını sən qoyarsan. Kərbəlayı qablonu gəbərtdi. O qulağı kesiydi, yolu açdı. Tez olun, atlanın. Keçin o tarafa. Kulü bey kimi adam ha? Mən bilirdim, axırı belə olacaq. Dağın övzə, Abbasqulu bəyi öldürdülər, aləm qarışdı yenə bir-birinə. Kim öldürdü? Kim öldürəcək? Kim öldürəcək? Bu əclaflar! Məcid! Məcid! Mənə oturmuşsun, kişiləri öldürüblər! Oğlum, əsli kimi? Məcid! Abbasqulu bəyi gülü öldürüblər! Nə danışırsın? Nə danışırsın? Bu bir yana! Gəlin, görəyəm! Dayanmışsın! Hay Allah, onlar nə bini yıxsın! Onları yerdə qalın! Xəbərdarı qaçırsın. Adam öldürüblər. Abbasqulu bəyi öldürüblər. Ay Allah, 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 Allah,
Kerbalay, cemaat Abbasqulu bəyə meydin vermir. Nə deyib vermir? Deyir, özümüz dəfn eləyəcəyik. Həh, elə bu qalmışdı ki, bəyi rəiyyət dəfn eləsin. Özünlə 5-6 nəfər silahlı adam götür, meydi buraya yetir. Kimə aparım Kərbəlayı? Necə yəni kimi? Cəmaat dağılıb Kərbəlayı, tək qalmışıq. Hamı Abbasqulu bəyin dəfnindədir.